Azərbaycan ordusunun İşxanasar ərazisindən Qara Gölə doğru 3 kilometr irəliləməsinin detalları açıqlanıb. Bununla bağlı Zəngəzur vilayətinin keçmiş qubernatoru, hazırda dirçələn Ermənistan partiyasının sədri Vahi Akopyan erməni mediasına danışıb. Gecə 200-dən çox tam silahlanmış Azərbaycan əskəri Kəlbəcər istiqamətindən yuxarı qalxaraq Gorus tərəfdən Qara Gölə gedən yolu kəsiblər. Mənim məlumatıma görə bizim oradakı məntəqəmizi də mühasirəyə alıblar. Erməni əskərləri səhər oyanıblar ki, 4 tərəfdə Azərbaycan əskəridir. Onlar GPS üzrə hərəkət etdiklərini bildiriblər. Hazırda sözü gedən əraziyə Rusiya sərhədçiləri nəzarət edir. Döyüş, atəş açılması barədə xəbərlər təsdiqlənmir. Çox böyük ehtimalla atışma filan olmayıb. Hələlik vəziyyət belədir deyə Akopyan qeyd edib. Akopyanın sözlərinə görə Qara Gölün 30%-i Azərbaycanındır. Ancaq indi bütün göl onların nəzarətinə keçib deyə siyasətçi qeyd edib. Akopyan Gorusun su ehtiyatını əsasən Qara Göldən götürdüyünü, gölün Azərbaycanın nəzarətinə keçəcəyi halda ciddi su qıtlığı yaranacağını da bildirib. Qeyd edək ki, Qarabağın işğalda saxlanıldığı müddətdə Ermənistan tərəfdən dövlət sərhədlərimiz pozularaq bir çox istiqamətlərdə 15 kilometrə qədər müdaxilə edilib. Hazırda sərhədin dəqiqləşdirilməsi gedir və Azərbaycan dəqiq xəritələrlə sərhədlərimizi bərpa etdikdə isə ermənilər etiraza qalxıb yağmaladıqları torpaqların heç olmasa bir hissəsini hay-küy salmaqla saxlamağa nail olmağa çalışırlar.